Tanınmış aktrisa Ülviye Halilbeyli sosial mediada paylaşım edib. Big Az haber verir ki, aktrisa sosial media hesabında yeni fotosunu paylaşıb. Ülviye paylaşıma bu sözler əlavə edib. Bu gün oxudum ki, saçı oxşanan kadının saçına 40 yaşına kadar ağ düşməzmiş. Xanımınız soldusa, çöktüsə səbəbi sizsiniz, beyler. Suvarılmayan çiçəklər ölür, onun paylaşımı marağa səbəb olub. Qeyd edək ki, Ülviye həmkarı Murad ilə ailəlidir. Cütlüyün Fuad və Rəsul adlı iki övladı var. Sözgedən fotonu təqdim edirik.